Axşamınız xeyir olsun. Hörmətli dostlar, hörmətli həmvətənlər, əziz xanımlar və cənablar. Bugün hər bir bütün xüsusi bir gündür. Bugün Azərbaycan xalqının birliyinin, gücünün nümayiş etdirdiyi bir gündür. Düz 27 il bundan öncə xalqımız öz iradəsini, niyyətini, istəyini bildirərək birləşib Ulu Öndər Heydər Əliyevi səslədi. 1993-cü ilin iyun ayında Heydər Əliyevin Bakıya qayıdışı Azərbaycan xalqını birləşdirdi, gücləndirdi. Əslində qalsa, müasir müstəqil Azərbaycanın tarixi elə həmən vaxtdan başladı. Bununla da 15 iyun Milli Qurtuluş günü kimi tarixə düşdü. Və bugün, 15 iyun 2020-ci ildə Azərbaycan Respublikasının Prezidenti, dövlət başçımız Cənab İlham Əliyevin biz birlikdə gücdüyü çağırışına bütün Azərbaycan xalqı qoşuldu və öz birliyini yenə də nümayiş etdirdi. Ümumiyyətlə, mənə elə gəlir ki, dövlət xalq birliyi olaraq, peşəsindən, yaşından, təhsilindən, vəzifəsindən asılı olmayaraq biz hər bir problemi bərabər həll etmək gücündəyik. Necə ki, həll etdik, vaxtı ikən həll etdik ki, bugün 15 iyun tarixində böyük bir bayramımızı, Azərbaycan xalqının Milli Qurtuluş gününü qeyd edirik. Bayramınız mübarək olsun. Yaşa var ol Azərbaycan. Nə gözəldir obam elim, baldan şirin ana dilim. Var qəlbimdə bir diləyim, yaşa var ol Azərbaycan. Mən borcluyam sənə bir can, lazım olsa o da qurban. Bütün cahan sənə heyran, otlar yurdum Azərbaycan. Azərbaycan, sən, sən igidlər məskənisən. Yaşa var ol Azərbaycan. Sən qocaman bir tarixsən, sən dahilər ölkəsisən. Sən igidlər məskənisən. Yaşa var ol Azərbaycan. Mən borcluyam sənə bir can, lazım olsa o da qurban. Bütün cahan sənə heyran, onlar yurdum Azərbaycan. Azərbaycan, qəlbimdə sən hər bir zaman. Azərbaycan, sənə qurban olsun bu can. Azərbaycan, ayrılar bu könül candan. Azərbaycan, odlar yurdum Azərbaycan. Yaşa, yaşa Azərbaycan. El bilir ki sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Azərbaycan, qəlbimdə sən hər bir zaman.
Bu bizim bir yeni hayatımızdı. Ülkemiz tam yok olma, paramperan bitme aslanasındaydı. Vatandaş müharibesi ve o ağır, çetin günlerde bizim ulu önderimiz ülkemizi bu ağır, çetin günlerden çıkarttı. Bugün bizim devlet vatandaşlarımızın sağlamlığını korumak için bütün resursları seferber edip, çiğinlerine yük düşen, ağır bir yük düşen səhiyyə işçilerini qeyd eləmək istəyirəm. Və demək istəyirəm ki, bu insanlar fədakarcasına özlərini təhlükəyə, riskə ataraq bu xəstəliyə yoluxan vətəndaşları müalicə edirlər. Onlar bizim ağ xalatlı qəhrəmanlarımızdır. 9 yaşında bir kızım var. Son 3 aydır demiyorlar ki, onu yatılı vəziyyətdə görürüm. Geçen hafta beni görmek için səhər tezden durup, deyir, ata, ben böyüyəndə sənin kimə kim olacağım? Deyirəm, ne yaxşı kızım, niye kim olmak istəyirsən? Deyir, çünkü heç kim çölə çıxa bilməyəndə həkimlər istədikləri yerə gedə bilirlər. Mən buradan bütün uşaqlara, öz kızım da daxil üzümü tutup demək istəyirəm ki, bu vəziyyət belə devam eləməyəcək. Hələ siz böyüyəndə hər şey çox daha yaxşı olacaq. Əziz bacı qardaşlarım, necə deyirlər, biz sizin keşinizdəyik. Fərqi yoxdur, polis, sıravi vətəndaş, həkim. Bu günlərdə bir nöqtəyə vurmalıyıq. Bu çətin günlər geridə qalacaq. Birlikdə bacaracaq, çünki biz birlikdə güclüyük. Misafir olup ruhum aniden kalbine itip mesafeler hisleri aparıp derine sevinçten gözler dolu dolaşır sözleri bu eşk mükafat olur ebedi sahibine. Sevgimiz, o bizim en değerli vergimiz.
bu kurtuluş bizim halkımızın kurtuluşudur. Bu bizim halkımızın emin olar ki geleceğinin kurtuluşudur. Halkımızın bugün gördüğümüz dünyada tanınan Azerbaycanımızın demek olar ki kurtuluş günü oldu. Her şey halk için, her şey insan için, her şey vatan için, her şey torpaq için bir siyasetinin ortaya koyulması da məhz ulu önderden kalan bu yolun devamıdır. Bu da bir hadisedir. İlahi bir, ne bileyim, dünyanı bürüyen bir vahimeli bir hadisedir ki insanlar bu pandemiden kırılır, məhv olur, dünyasını değişir, xəstələnir. Elə bu çətin günlərin özündə yeni xəstəxanaların dikilməsi, yeni poliklinikaların dikilməsi, yeni necə deyirlər müalicə ocaqlarının dikilməsinin özü də xalqımız tərəfindən çox müsbət qarşılanır. Polis işçiləri, demək olar ki, hüquq mühafizə işçiləri, bu günləri həkimlər, səhiyyə işçiləri, Fövqəladə Hallar Nazirliyinin demək olar ki, əməkdaşları heç bir şey əsirgəmədən demək olar ki, canlarını əsirgəmədən gecə, gündüz xalqımızın, insanlarımızın, körpələrimizin, qocalarımızın, cavanlarımızın, xanımlarımızın qaydına qalırlar. Arz edirəm ki, onların zəhməti yerdə qalmasın və xalqımız bu fəlakətlərdən uğurla qutarsın. İnşallah belə də olacaqdır. Bizim işimiz elədir ki, bir günün içində səni qəhrəman da elan eləyə bilərlər. Bədxəqlərin qərəzli münasibəti nəticəsində kiçik bir səhvimizə görə bizə düşmən də kəsə bilərlər. Amma bizim işimiz, daha doğrusu vəzifə borcumuz, bir mənalı olaraq insanları qorumaqdır. Bu neçə ay karantin rejimi müddətində hamı polislərə öz təşəkkürünü bildirir. Mən isə qaydalara əməl edən vətəndaşlara öz təşəkkürümü bildirmək istəyirəm. Bizə güc strukturu deyirlər, amma biz birlikdə güclüyük. İnanın ki, gücümüzü birləşdirib bu virusa da qalib gələcəyik. Hazır ol bayrama, bu il bizimle. Tekçe bir emrinle ordu düzeldik. Hazıram tarihte kalım izimle. Hemrey olsun bize bütün ülkeler. Kapımız dostlara, konağa açık. Gücümüz bir olsa dağı silkeler. Durur sinemizde alnımız açık. Güneşte güneyde yaraşır sana, sana. Biz gönüllülerde yaraşır sana, sana. Aç ellerini sevine yana. Ne kadar vurgunum vatan biz sana, sana. Güneşte güneyde yaraşır sana. Sana, sana, biz gönüllülerde yaraşır.
bugün Azərbaycan xalqının həyatında tale yüklü günlərdən biri olan Milli Qurtuluş günüdür. 10 il ki onun hakimiyyətdə, ikinci dəfə hakimiyyətdə oldu. Doğrudan da həm xarici siyasəti, həm iqtisadiyyatın, bunların hamısının inkişafı üçün məhz Heydər Əliyev müdürkülüyü lazım idi. Və xalq da bunu qurtuluş kimi qəbul elədi. Gözlənilməyən, qəfil olan bir hadisə ilə üzləşmişik. Bu, hər şeyin əvvəli olduğu kimi axırı da olacaq. Sözsüz ki, bu koronavirus pandemiyası da başa çatacaq. Əlbəttə, bizi qoruyanlar arasında, bizim həyatımızı işıqlandıranlar arasında bu enerji işçilərini biz əlbəttə heç vaxt unutmamalıyıq. Onların bizə bu günləri, həyat evlərimizi işıqlandırması, onların həyatımızı işıqlandırması bu əlbəttə çox vacibdir. Və mən onlara da arzulayıram ki, heç vaxt onların da əlbəttə bütün xalqımızın işığı heç vaxt sönməsin. Həmişə yansın, həmişə çıraqlansın, həmişə də onlarla birlikdə biz öz həyatımızı davam etdirək. Əslində, xüsusi peşə sahibləri deyəndə ilk olaraq insanın ağlına polislər və həkimlər gəlir. Təbii ki, onların xidmətləri danılmazdır. Amma bu pandemiya bizi bir çox şeyə yenidən baxmağa, bir başqa tərəfdən baxmağa bizi məcbur elədi. Məncə, bütün çətinliklər insanları daha məsuliyyətli və daha diqqətli olmağa məcbur edir. Mən və Azərenerjidəki iş yoldaşlarım bu məsuliyyəti yaxşı dərk edirik. Vətənimiz, dövlətimiz üçün əlimizdən gələni əsirgəmirik. Peşəmizin digər xüsusi peşələr qədər vacibliyini biz dərk edirik və onunla biz bir qürur duyuruq. Hər bir çətinliyin öhdəsindən biz yalnız bir olsaq gələ bilərik. Biz birlikdə güclüyük. Elini ver bana gel kardeşim.
Mən 93-cü ilin iyun hadisələrini çox yaxşı xatırlayıram. Belə bir çətin şəraitdə ki, biz müstəqilliyimizi itirə bilərdik, vətəndaş müharibəsi başlaya bilərdik, Azərbaycanı bir nəfər qılas elədi, o da Ulu Öndər Heydər Əliyevdir. Əlbəttə o, xalqa arxalanaraq bunu edirdi. Əlbəttə o, ziyalıların dəstəyini də alırdı. Amma hər halda öz iradəsi ilə, öz təcrübəsi ilə, öz vətən sevgisi ilə Azərbaycanı bu ağır bəlalardan xilas elədi. Dövlətimizin çox düzgün siyasəti nəticəsində Azərbaycan bu ağır bəladan nisbətən az itkilərlə çıxdı. Çünki görürük ki, başqa ölkələrdə bu nə qədər insan tələfatına səbəb olur. Həkimlər çox böyük riskə gedərək, çox böyük fədakarlıqla gecə-gündüz bilmədən çalışdılar. Əsayişi qorumaq üçün, çünki belə vaxtlarda əsayişi qorumaq da çox vacib məsələdir. Polislərin böyük xidməti var. Və nəhayət Fövqəladə Hallar Nazirliyinin işçiləri də bunlara qoşularaq, çox böyük fədakarlıqla, çox böyük iradə ilə, mətanətlə xalqımızın demək o əsayişini qorumaq üçün, çətin vəziyyətlərdən çıxmaq üçün əllərindən gələn edir. Mən əvvəllər idmançı idim. Sonra Fövqəladə Hallar Nazirliyinə işə başladım. Sizi inandırınca bəlkə də çox adam bilmir ki, Fövqəladə Hallar nə deməkdir. Bu işi görənlər bilir ki, insanın başına gələcək ən yaxşı şey başqalarına kömək olmaqdır. İnsanın təkcə özlərini fikirləşməli deyirlər. Başqalarını da fikirləşməlidirlər. Bir-birimizi fikirləşdirsə də güclü oluruq. Biz birlikdə güclüyük. Sənələrin könüllərin ülvü diyarsan, sənələrin könüllərin ülvü diyarsan, Şirincanın, Azərbaycanın bir əbədi parısan. Cənnətim Qarabağ, zinətim Qarabağ, nəğmələ gülüstanısan, sevgi dastanısan. Cənnətim Qarabağ, zinətim Qarabağ, nəğmələ gülüstanısan, sevgi dastanısan. Gözəl Şuşa bir tamaşa, yay günləri sənin. Gözəl Şuşa bir tamaşa, yay günləri sənin. Cıdır düzün, aylı gündüzün, aynasıdır keçmişlərin. Cənnətim Qarabağ, sinətim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Cənnətim Qarabağ, sinətim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Açar mavi kucağında, kuşlar uçar, güller açar mavi kucağında. Ara baksan zövk alacaksan, senin hesabınlarında. Cennetim Qarabağ, zinetim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Ay cennetim Qarabağ, zinetim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Cənnətim Qarabağ, zinətim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Cənnətim Qarabağ, zinətim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Cənnətim Qarabağ, zinətim Qarabağ, nəğmələr gülüstanısan, sevgi dastanısan. Nəğmələr gülüstanısan, sevgi dastanısan. Nəğmələr gülüstanısan, sevgi dastanısan. Bütün insanların, bütün Azərbaycanların düşüncəsində yəni həqiqətən bizə bir azadlıq, bir müstəqil ölkə olaraq bu daha da yaxından biz bunu qəbul etməyə başladıq və belə olduğu halda
Düşünürəm ki, hər bir azərbaycanlı öz ölkəsini daha da güclü hiss etməyə başladı. Bu bizim üçün həqiqətən çox böyük bir addımdır və biz öz azadlığımızı düşünürəm ki, həmişə qoruyub saxlamalıyıq və biz bu gücü həmişə hiss eləyəcəyik. Pandemiya bütün dünyada baş alıb gedir və belə olduğu halda əlbəttə ki, bizim üzərimizə həqiqətən çox böyük bir məsuliyyət düşür, amma bundan daha çox bütün dövlət qurumlarının üzərinə böyük bir məsuliyyət düşür. Bunlar həm həkimlərimiz, həm qeyd etdiyiniz kimi bizim sərhədçilərimiz və digərləri. Onlar öz işlərini çox gözəl bilirlər və çox diqqətli olurlar bizim sərhəd zonalarımızda. Və sadəcə onların çəkdiyi əziyyətə mən böyük dəyər verirəm və biz də çalışırıq ki, bir azərbaycanlı olaraq, bir sadə vətəndaş olaraq hər birinin dediyi qayda, qanuna düzgün, doğru əməl etməyə. Radioda belə bir reklam eşitmişdim ki, virusun yayılmasında sərhəd tanıdıqları üçün sərhədçilərimizə təşəkkür edirik. Karantinin ilk günləri idi. Evdəkiləri görə bilmirdik. Gücləndirilmiş rejimdə işləyirdik. Həmin vaxtı həqiqətən o söz məni çox ruhlandırmışdı. Elə bil ki, sərhədçilərin hansı məsuliyyət daşıdığını başa düşmüşdü. Bilirsiniz, bizim gözümüz daimi insan axınına öyrəşib. Mən çox istəyirəm ki, yaxın vaxtda biz virusa qalib gələk. Sərhədlər açılsın, sizinlə yenidən görüşək. Mən buna inanıram. Biz bunu birlikdə bacaracaq. Biz birlikdə güclüyük. Bilirsiniz, bu qurtuluş günü doğrudan da bir daha bizə nəyi göstərir? Onu göstərir ki, doğrudan da şəxsiyyətin tarixdə rolu nə böyükdür. Bilirsiniz, Heydər Əliyevin zövqü çox yüksək bir musiqi zövqü var idi. Ümumiyyətlə, bütün incəsənətə çox belə diqqətli və ciddi yanaşırdı. Onun doğrudan da Qara Qarayevlə, Fikrət Əmirovla, Niyazi ilə, siz özünüz çox gözəl bilirsiniz, Müslüm Maqamayeva nə qədər dəstək olub bütün həyatı boyu. Bundan başqa, mən mütləq Sislav Rastropoviçin də adını çəkməliyəm, dahi musiqiçi. Demək olar ki, Azərbaycanı Sislav Rastropoviçi elə Heydər Əliyev qaytardı. Doğrudan da rabitə, xüsusilə də bu zaman çox böyük, çox önəmli bir rol oynayır. Və biz dönə-dönə onlara öz təşəkkürümüzü bildirmək istəyirik, can sağlığı onlara arzulayırıq. Və biz hamımızı birlikdə bu çətin sınaqdan alnı açıq çıxaq, ən az itkilərlə çıxaq, ümidimizi itirməyək, nikvin olaq, hər şey yaxşı olar. Bəlkə də hamı fikirləşir ki, rabitəçilər arxa cəbhədə vuruşur, işləri də asandır. Amma bilin ki, bu həm asan deyil, həm də təhlükəlidir. Əksəriyyətinin evdə oturduğu, bir-birini görmədiyi, bir-birinə qonaq getmədiyi bu günlərdə heç olmasa telefonla, internetlə əlaqə saxlayırlar. Biz də fasiləsiz rabitəni təmin etmək üçün hər gün işə gedirik. Hər gün işə gedib gələndə parkları, küçələri boş görürəm. Adamın gözü buna öyrəşməyib, amma bu da keçəcək. Biz çox çətinliyin öhdəsindən gəlmişik. Yaxın günlərdə əminəm ki, öyrəşdiyimiz həyata geri dönəcəyik. Hamımız birlikdə virusla olan rabitəni kəsəcəyik. Biz birlikdə güclüyük. Sen doyunca senin olur akşamlar düştüler.
15 iyun Qurtuluş günü elbette ki Azerbaycan tarihinde çok önemli, çok vacib bir tarihdir. Bu tarih elbette ki bizim ulu önder Heydər Əliyevin Azerbaycan'ın en çetin zamanında, en ağır demek olar ki, çurum zamanında ülkeni xilaskar kimin gelip bu beladan kurtarıb ve bugünkü Azerbaycan'ın inkişafının temelini koymak siyasetiyle çalışmaya başladı ve ülkeni büyük müharibə ərəfəsindən korudu, saxladı. Böyle bir pandemiya zamanı təsəvvürlərinizə gətirin ki, əskərlərin cəbhə bölgəsində, günün altında və ölkəni qoruyaraq, həm özünü qoruyaraq, həm ölkəni qoruyaraq çox ağır bir, əlbəttə ki, zaman keçirdilər. Əlbəttə ki, mən bütün Azərbaycan xalqına tezliklə bu baladan qurtarmağı arzuluyuram və hər birinə can sağlığı arzuluyuram. Biz birlikdə güclüyük. Bizim nəsildə mən artıq 3-cü hərbiçiyəm. Həyatı dərk eləyəndən mənim üçün vətəni qorumaq ən şərəfli işdir. Onu qorumaq üçün sağlam olmaq lazımdır. Təkcə fiziki yox, həm də sağlam fikirli olmaq lazımdır. Biz vətənə qulluq edirik. Vətən bizə əmanətdir. Ailələrimiz isə dövlətimizə. Bugün hamımızın üstünə düşən məsuliyyət də elə budur. Özümüzü və ətrafımızdakıları fikirləşməliyik. Sağlamlığımızı qorumalıyıq. Bir olandan sonra hər şey mütləq yaxşı olacaq. Biz birlikdə güclüyük. The children of the world, wonderful feeling inside your soul. This is giving love to hope. Yeah. Sen
Her Azerbaycanlı için Milli Qurtuluş Günü en vacib, en ehemmiyetli bir gündü. Çünkü bu o zamanki bu ağır illeri yada salanda biz indi yaxşı başa düşürük ki hansı bir dəhşətli fəlakətin üstündən biz addım atıb keçmiş. Allah'a min şükür. Sir deyil ki, neft bizim əsas sərvətimizdir və bu sahədə işləyən adamlar həməşəki kimi iş başındadırlar. Bütün şəraitdə, istəyir müharibə olsun, istəyir pandemiya vəziyyəti olsun, onlar həməşə ön cəfədədirlər. Mənim qohumların arasında çox neftçilər var. Mən həqiqətən görürəm ki, onlar bu işdə böyük bir fədakarlıq göstərirlər. Və mən onlara öz təşəkkürümü bildirmək istəyirəm. Əslinə qalsa bizim sahə adi günlərdə də çox riskli bir sahədir. Mən iş yoldaşlarım 10 günlərlə dənizin ortasında oluruq. Yaxınlarımızı, doğmalarımızı çox az-az görürük. Bir tərəfdən də bu virus, karantin. Özümdən deyim ki, özüm işdə oluram, ürəyim evdə. Bir şeydən arxayınam ki, bu dəqiqə hamı birləşib. Ailəmiz, ailələrimiz tək deyil. Polis olsun, həkim olsun, bu dəqiqə hamı birləşib. Bir məqsədimiz var, bu virusa qalib gəlmək. Necə deyərlər, ağ günə çıxmaq. Bunun da bir yolu var. O da birlikdə böyük bir ailə olmaq. Bir-birlikdə güclüyük. Əşküləyim, coş dənizim, qanad açıldı gəmimiz, gəmimiz, gəmimiz. Dalğa bizim, tufan bizim, anamızdır bu dəniz, bu dəniz, göy dəniz. Əşküləyim, coş dənizim, qanad açıldı gəmimiz, gəmimiz, gəmimiz. Dalğa bizim, tufan bizim, anamızdır bu dəniz, bu dəniz, göy dəniz. Bu deniz bu.
Mənim üçün 15 iyun Azərbaycanın xaosdan, parçalanmaqdan xilas olduğu gündür. Və xalqımızın tələbi ilə ulu öndərimiz Bakıya dəvət olundu. Azərbaycanın varlığı təbii ki, şübhə altındaydı. Ona görə də Azərbaycanımızı parçalanmaqdan ulu öndərimiz xilas elədi və bax, bugünkü yeni Azərbaycanımız yarandı. Həqiqətən bu karantin dövründə bütün o xidmətlər, bütün xidmət sahələri çox gözəl işlədilər. Su həyatdır da, su həyat mənbəyidir. Ona görə su olmasa biz yaşaya bilmərik və bizim gündəlik 24 saat fasiləsiz suyumuz təmin olundu və bütün mən o gecə gündüz onlar bütün qəsəbələrdə, bütün küçələrdə, bütün rayonlarda keşik çəkdilər ki, xalq bu sudan əziyyət çəkməsin və mən onlara arzum budur ki, Allah onlara belə uzun ömür, can sağlığı versin ki, həmişə bax belə xalqımızın xidmətində dursunlar, bax belə həmişə ayıq sayıq olsunlar. Asan peşə yoxdur. Hər bir peşənin öz çətin tərəfləri və görülməyən ağırlığı var. Adi günlərdə buna fikir verən olmur. Amma bu pandemiya hər birimizə öz sahəsində əvəz olunmaz və daha məsuliyyətli olmağı öyrətdi. Gücləndirilmiş karantin rejiminə baxmayaraq, hər gün işə çıxanda öz işimizin insanlar üçün nə qədər vacib olduğunu başa düşürəm. Bütün Azərsu Açıq Səhmdar Cəmiyyətində çalışan əməkdaşlarımız kimi. Biz birlikdə güclüyük. Qədim abidələr məskəni Bakı Dünyanın ən gözəl məkanı Bakı Göz açmışam mən bu şəhərdə Boyatmışam mən bu şəhərdə Canım qanımdır o məni Bakımı necə sevməyi Göz açmışam mən bu şəhərdə
25 iyun Milli Qurtuluş Günü bugün vətəndaşı olduğum müstəqil Azərbaycanın müstəqilliyinin zəmanət aldığı bir tarixdir. Müstəqilliyi əldə etmək yumşaq desək asan deyil, amma daha çətin və müşkül olanı həmin o müstəqilliyi qoruyub saxlamaq və onu dövlətçiliyin əsas prinsipinə çevirməkdir. Bugün biz həmin çizilən yol, həmin əsası qoyulan dövlətçilik prinsiplərinin yürüdüldüyü ölkənin vətəndaşlarıyıq. Yaşadığımız və bizim qismətimizə düşən bu karantin dövründə biz bir çox peşə sahiblərinin öz peşəsinə, öz sənətinə, öz sahəsinə və dolayısıyla öz xalqına, millətinə, ölkəsinə olan böyük sevgisinin, sədaqətinin şahidi olduq. Həmin peşə sahiblərindən böyük bir qismi dövlət yol polisi əməkdaşlarını böyük fərəhlə, böyük sevgilə və böyük hörmətlə qeyd eləmək istəyirəm. Sadə bir Azərbaycanlı kimi mən məhz onlara, dövlət yol polisi əməkdaşlarına bu günlərdə göstərdiyi şücaət, bu günlərdə göstərdiyi əməyə sədaqət və ölkəsinə olan sevgiyə görə dərin insani təşəkkürünü bildirirəm. Bəzi insanlar yol polisinin işini yalnız cərimə yazmaqdan ibarət olduğunu fikirləşir. Amma nəzərə almaq lazımdır ki, yol polisi əslində baş verə biləcək neqativ hadisələrin qarşısını alır. Karantin vaxtı yollarda və postlarda minlərə belə hadisənin qarşısını məhz bizim əməkdaşlar alır. Məni ən çox sevindirən hallardan biri də budur ki, sürücülərimiz bizim işimizə səbir və hörmətlə yanaşırlar. Mən əminəm ki, hər şey öz yolunu tapacaq. Bunun üçün biz hamımız qaydalara əməl etməliyik. Biz birlikdə güclüyük. Hardasa bu dəmdə dəryada batan var. Vardırsa köməksiz fəryada çatan var. Hardasa bu dəmdə dəryada batan var. Vardırsa köməksiz fəryada çatan var. Dünyada alandan əvvəlcə satan var. Dünyada alandan əvvəlcə satan var. Ateş öz-özündən birdən birə yanmır. Bir şey bu cahanda işsiz və səbəbsiz bihudə yaranmır. Dünya duru bir səs qəm çəkməyə dəyməz. Dünya duru bir səs qəm çəkməyə dəyməz. Sən olsun, mimində bitən var. Şükr eləyəlim ki, bizlərdən həm əvvəl, həm sonra vətən var, həm sonra vətən var. Vardırsa yaranmış, mütləq yaradan var. Varsansa özündən, əvvəlcə atan var. Vardırsa yaranmış, mütləq yaradan var. Varsansa özündən əvvəlcə atan var. Dünyada alandan əvvəlcə satan var. Dünyada alandan əvvəlcə satan var. Ateş öz-özündən birdən-birə yanmır. Bir şey bu cahanda işsiz və səbəbsiz bihudə yaranmır. Dünya quru bir səs qəm çəkməyə dəyməz. Çəkməyə dəyməz. Yüz-yüz itən olsun, min-mində bitən var. Şükr eləyəlim ki, bizlərdən həm əvvəl, həm sonra vətən var, həm sonra vətən var. Əslində, mən hesab eləyirəm ki, 15 iyun Azərbaycanın 2-ci Respublikanın əsasını qoyan gündür. İndi cavanlar çoxsu başa düşmür, niyə görə biz bu bayramı qeyd eləyirik.
Ama aslında doğrudan da büyük beladan, büyük faciyeden Azerbaycan'ı kurtaran bu həmin günüdür. Çox adam deyirdi ki, Azerbaycan kalmamalıdır siyasi haritada. Ve 15 günü qayıdan Bakıya Heydər Əliyev əsl mənada Azerbaycan'ı, Azerbaycan xalqı, Azerbaycan dövlətçiliyini xilas elədi. Ona görə mən hesab edirəm ki, bu böyük bayramdır. Belki də əsas bayramdır bizim hamımız üçün. Baxmayaraq ki, karantindir, təbii, baxmayaraq ki, vəziyyət çətindir. Bu neçə ayda çox insanlar işləyir, baxmayaraq ki, təhlükədir, çıxırlar, işləyirlər. Televiziyada bütün kanallar hamısı görürsüz işləyir, jurnalistlər işləyir. Bu insanlar əslində başa düşürlər necə təhlükəlidir. Mən hamımıza təşəkkür istəyirəm, bildirim. Hamımıza ona görə ki, Azərbaycan xalqıyıq, biz hamımız xalqın nümayəndəsiyik və başa düşürük nə bəladır, nəinki Azərbaycanı bütün dünyada və mən inanıram ki, bu bəladan biz çıxacağıq. Uşaqlıqda ən böyük arzularımdan biri jurnalist olmaq idi. Buna inanırdım, amma heç təsəvvür belə eləməzdim ki, bir gün televiziyada xəbər aparıcısı olaram. Arzuların həyata yetməsi üçün onlara mütləq inanmaq lazımdır. Mənim də bir arzum var. Arzum pandemiyanın sona çatması ilə bağlı böyük bir təbrik reportajı hazırlamaqdır. Mən həmişə arzularıma inanıram. Onlara çatmaq üçün əlimdən gələni edirəm. Siz də inanın. İnanın ki, biz hamımız birlikdə güclüyük.
Əziz dostlar, bu günlərdə öz köməyini bizdən əsirgəməyən, bizim üçün çalışan dövlət qulluqçularına, xüsusi peşə sahiblərinə, ziyalılarımıza, incəsənət xadimlərimizin hər birini ayrı-ayrılıqda mənə elə gəlir ki, təşəkkür söyləsəm yerinə düşər. Amma bu təşəkkürlərin böyük bir qismi ilə sizə də ünvanlanmalıdır. Ona görə ki, ölkəmiz üçün bu mürəkkəb, çətin, dünya üçün bu ağır günlərdə Azərbaycan xalqı qarşılıqlı inam və inanılmaz dözüm nümayiş etdirdi. Elə ona görə də 15 iyun Milli Qurtuluş günümüz Azərbaycan xalqının birliyinin ən gözəl təntənəsidir. Və mən əminəm ki, biz bu birliyi bir daha nümayiş etdirəcəyik. Ona görə ki, biz birlikdə hamıdan güclüyük. Ömürdən iz düşsün bu yol.